İndiysə bu gözəl mikrofonu sizlərin ruhunu oxşamağa, sizlərin könlünü dağlara qaytarmağa çox böyük məmnuniyyətlə Qara Zurnaya vermək istəyirəm. Əziz Göyçəli, alqışlarınızla Qara Zurnanın sədalarını. 10YC690 nömrəli maşının sahibi digər maşınlara yol versin, xahiş edirəm. Əsərdar, təbrik edirəm. Gün o gün olsun, bundan da böyük saraylarda sənin übləyin qeyd edilir. Çox sağ ol. Thank you.
çok sağ olun.